Ötən gün baş veren hadisenin, xüsusilə aprelin 11-də Ermənistan silahlı qüvvələri bölmələrimizi ateşə tutması nəticəsində bizim bəzi ərazilərdə şəhid verməyimiz və qazilərimizin yaralanmağı və bu ateşə tutarlı cavab verməmiz bir daha bir çox mətləbləri irəli qoydu və milli mənəvi dəyərlərə bağlılığımız və torpağa sədaqət hissi vətən oğullarının şücaət göstərərək vətənə bağlılığı bir daha sübut etdi ki, bu vətən torpağı hər birimizin vətəni və ona bağlılıq hər zaman bizi qələbəyə doğru sövq edəcək. Bəli, oğullar öz xalqının əsrlərin sınağından çıxmış milli xüsusiyyətlərinin mahir daşıyıcılarıdır. Onların igidlik nümunələrində xalqın, millətin köklü duyğuları yaşayır. Milli mentalitetimiz, milli ləyaqətimiz məhz xalqın qiymətli potensialı olan belə oğulların çiyinlərində yüksəlir. Və biz bu hadisələrə bir kənardan baxış etsək, sözsüz ki, 44 günlük zəfər dönəmində də nəzər saldığımız bütün mətləblərdə şücayətlə, vətənpərvərliklə və milli mənəvi birliyimizlə qalibiyyətə gedən doğru yolda bütün bunları açıq aydın gördük. Elə ötən gündə baş verən hadisələrdə xüsusi təxribat və Azərbaycanı regionda sülhsevər bir ölkə olduğuna bir kölgə salmaq niyyəti əslində puç oldu. Elə biz istərdik bu barədə dəyərli fikirləri alaq və ekspertimiz, hərbi ekspert İlxan Şıxəliyev bizimlə bərabər studiyadadır. İlxan bəy, sabahınız xeyir, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. İlxan mənim, bax bu təxribatla bağlı istəyərdim ki, şəhərlərinizi qeyd eləyərdiniz. Ermənistanın məqsədi və təxribatlara fərqli olaraq başqa yöndən bir təxribat eləyir, cavabını alır, artıq ikinci növ təxribata əl atır, üçüncü növ təxribata əl atır. Nədir bu məqsədlər, nədir planlar? Çox təəssüf ki, dünən saat 16:30-dan başlayaraq Ermənistan silahlı qüvvələrinin təxribatları nəticəsində şəhidlərimiz var. Allah şəhidlərimizə rəhmət eləsin, ailələrinə səbir diləyirəm. Mən bütün platformalarda müsahibələrimə bu sualın cavabında deyirəm ki, sülh sazişi yoxdursa bu coğrafiyada Azərbaycan hər zaman bu kimi hadisələrə cəmiyyətimiz hazır olmalıdır. Ermənistanın məqsədi yox, məqsədsizliyi deyərdim bunu. Əslində, arxasında dayanır. Məqsədsizlik deyəndə, baxın, əslində, müharibələr nə zaman bitir? Sülh sazişi ilə. Sülh sazişində nə özü əksini tapmalıdır? Sərhədlərin tanınması. Sərhədlərin tanınmasını istəmirlər. Nədən istəmirlər? Çünki Qarabağın süveren ərazi olduğumuzu tanımalıdırlar. Bunun arxasından qaçmaq üçün nə etməlidirlər? Bu kimi ateşkəsi simulyasiya etməlidirlər, modelləşdirməlidirlər və beynəlxalq qurumlarda bunu servis etməlidirlər ki, ateşkəsin pozulduğu üçün, eskalasiya olduğu üçün Ermənistan sülh sazişinə gedə bilmir. İndi bunun içərisində əslində Ermənistanın məqsəd niyyətlərinin arxasında bunları cəsarətləndirən qüvvələr də var. Cəsarətləndirən qüvvələr kimdir? İndi baxın, Avropa İttifaqından 200 nəfər yarı mülkü, yarı hərbiləşdirilmiş, hərbi kəşfiyyat yönümlü keçmiş hərbiçilərdən ibarət bir mülkü qurum Ermənistanı bizə qarşı sərhədlərdə atabiləcək adımları cəsarətləndirirlər ki, xüsusən də bilirsiniz, onun missiyanın rəhbəri bu yaxınlarda dedi ki, bizim missiyamız uğurludur, biz buradayıqsa Azərbaycan sərhəddə bu kimi adımlar atmaz. Digər bir tərəfdən İran, Ermənistanı bizə qarşı xüsusən də eskalasiyanın pozulması üzərinə cəsarətləndirir. Hərbi texniki dəstəyini davam edir, xüsusən həmin bölgədə Gorusda gəlib konsulluğunu açması və həmin istiqamət üzrə bir niyyəti də əslində Ermənistan İranı köməyə çağırdığı halda öz qüvvələrini o bölgəyə yönləndirməsinin üzərinə bir planlar var. Digər bir tərəfdən Rusiyanın planı var, Ermənistan 102-ci bazanı KTMT-dən çıxma, sərhələrdən FSB-nin 2000 nəfərə yaxın heyətini çıxarma. O qədər vektorları gətirib, indi bir-birinə zid vektorları, zid baxışları Ermənistan ərazisinə yerləşdiriblər. Xüsusən də İranın Suriyadakı keçmiş səfirini Ermənistana səfir təyin eləməsi sanki bunun işarəsidir ki, Ermənistanın növbəti Suriya vəziyyətini hazırlayırlar.
Çünkü bu kadar vektorlu, müxtəlif istiqamətli yönlü siyasi qüvvələrin arxasındakı atacağı adımları idarə etmək çox çətindir. Ona göre Ermənistanın halı budur. Bizim indi şərti sərhəddə əslində baxın, mən hər zaman deyirəm ki, cəmiyyət olaraq təbii ki, itkilərimiz arzu olunmazdı, amma narahatçılığımız olmamalıdır. Nədən? Bütün mövqelerdə şərti sərhəddə, Laçın rayonu da daxil, bütün taktiki və strateji yüksəkliklər nəzarətimizdədir. Və nəzarətimizdə olduğundan qarşı tərəfində Ermənistan silahlı qüvvələrinin gücünü bildiyim üçün də 44 günlük müharibədən sonraki vəziyyətdə 11 min nəfər fərarisi ilə 6 minə yaxın qaytarılan itkilərin bərpasından dizin üstündən ayaq üstə yaxın 5 ildə qalxmaz. Amma taktiki səviyyədə indi bu verdikləri bizim belə deyək, atdıqları adımların qarşılığı da yanına kar qalmır. Cəmiyyətimiz de belə bilməlidir. Mən həmişə deyirəm ki, silahlı qüvvələrimiz hər zaman adekvat misli ilə itki verir. İndi ermənilərin dediyinə görə 10 nəfər qaytarılan qaytarılmaz ikidir. 4-ü onlardan belə deyək, məhv edilib, 6-sı da yaralıdır. Bir dənə də korpus komandiri. Bildiyimiz o polkovnik Gözəlyan, o 44 günlük müharibədə su qovuşanda alay komandiri idi. Bu müharibənin nəticəsindən sonra bu Gorus istiqamətində ordu korpusuna komandir təyin olunmuşdu. Güya ki, vəzifəsi yüksəldilmişdi. Təbii ki, atdıqları adımların belə deyək, bizim tərəfdən verdiyimiz belə deyək, şəhidlərdən əlavə heç bir torpaq itirəcəyimiz anlamına gəlməz. Bir metr də bizim silahlı qüvvələrimiz şərti sərhəddə Ermənistanın ya lokal əməliyyatlar üzərinə ya da top yekun əməliyyatlar üzərinə uğur qazanması mümkün deyil. Xüsusən də sərhəd bölgəsində indi Laçın istiqamətində baş verənlərdə prosesləri əslində bizim silahlı qüvvələr nəzarət edir. Yəni, erməniləri yönləndirirlər. Yönləndirirlər nə mənada ki, istəyirsinizsə sərhəd olsun, masada həll olunsun məsələ. İstəmirsinizsə sərhəd olmasın, Azərbaycan əskəri, Azərbaycan hərbisi, silahlı qüvvələri bir tərəfli qaydada sərhədi müəyyən edəcək. Yəni, bunun nümunəsi də var ermənilərdə. İndi baxın, 2020-ci ilin 10 noyabrından sonra dəfərlərlə istər şərti sərhəddə, istər Qarabağın perimetri üzrə hər baş verən atəşkəsin pozulmasında bir şəhidimizin qarşılığında ermənilərə hektarlarla torpaqlara mail olur. Bunu belə bilməlidirlər. Çıxış yolu varsa da ki, Ermənistan adına masaya oturmalıdırlar. Sərhədlərimizin delimitasiya, demarkasiyasını həyata keçirilməlidirlər. Onda biz də bilməliyik, ermənilər də bilməlidir ki, atəşkəs onda sonlana bilər. Bu baş vermədiyi sürəcə hər zaman biz cəmiyyətimiz, silahlı qüvvələrimiz baş verə biləcək bu və ya digər formada təxribatlara hazır olmalı. Amma İlham bəy, burada bir məsələ də var. Bu da gərginliyin yaranması. Çünki biz toxunduğumuz məsələlər həllini tapmayınca regionda bir gərginlik yaranır. Atəşkəs olmasa tikinti quruculuq işləri, çünki zəfər mübarizəsindən sonra biz artıq işğaldan azad olunmuş ərazilərdə böyük tikinti abadlıq işlərinə başlamışıq. Ancaq bu cür kiçik təxribatların yaranması bir gərginlik yaradır. Beynəlxalq aləm buna necə baxır? Baxın da, indi əslində beynəlxalq aləmin missiyası bugün oradadır. Avropa İttifaqının 200 nəfər missiyası əslində dediyiz bu kimi prosesləri önləməlidirlər. Ermənistanın da biraz ən azından dediyim bu yolun sonuna gəlmə yönündə də biraz həvəsləndirməlidirlər. Əslində biz nəyi görürük? İndi Papikyan bu günlərdə Ermənistan Müdafiə Naziri Brüsseldədir, NATO strukturlarının görüşdədir. Bu onun anlamı odur ki, Ermənistan bölgəyə NATO strukturlarla əməkdaşlıq üzərində mülki misiyanı hərbiləşdirməyə çalışır. Buna çalışacaqsa, orada da Rusiyanın belə deyək, hərbi kontingenti var. İndi İranın öz mövqeyi var. Bütün bu kəsişən nöqtələrdə Ermənistan bu işin altından necə çıxacağının ağlın məntiqi ilə çözmək olmur. Orada sərhəddə baş verənləri baxın, nə qədər bundan sonra eskalasiya olacaq, atəşkəs pozulacaq, arzu olunmazdır şəhidlərimizin olması. Amma bizim şərti sərhəddən Azərbaycanın ərazilərinin daxilində heç bir mənfi baş verə biləcək situasiya gözləməməli. Yəni, nə mənada? Bizim iqtisadi gördüyümüz işlərin üzərinə heç bir kölgə salmaz. Bunun arxasında nə gəlməlidir? Çünki bizim baxın, milli təhlükəsizlik konsepsiyamız və müdafiə doktrinimiz elə quruldu ki, Şuşa bəyannaməsindən sonra
kilometre kadar, 1700 kilometre kadar Ermənistan sərhəddə baş verebilecek bütün təxribatlarının karşısını Azərbaycan Silahlı Qüvvələri artıqlaması ilə verəcək. Burada narahat olan hissə varsa o Ermənistandır. Aslında mesaj Ermənistana ondan ibarətdir ki, ən yaxşı halda bu nə ilə sonlana bilər? Təbii ki, sülh sazişinin bağlanması ilə, sülh sazişində de gələn yolda İndi Ermənistan'a dediğim ki, muadda atmağa təhrik edən hissələr var. Təhrik edən hissələr də dediğim ki, arxasında duran güclü, destruktiv güclü. Paşinyan, belə deyir də, Ermənistan başnazirini düşünürəm ki, vəziyyəti ümumiyyətlə idarə edə bilmir. Çünki daxildəki qüvvələr, xaricdəki qüvvələr, o xaricdən dediyimiz Avropa İttifaqı, Brüssel, Amerika Birləşmiş Ştatları, Rusiyanı çıxardım, biz oraya yerləşək onların yerinə kimi bir yol xəritəsinin içərisindədir. Ona görə də bütün bu problemlər daxildəki çaşqınlıq sərhədə yansır. Əslində sərhədə necə yansır da bilirsiniz. Əslində hərbiçilər nə zaman atəş açmazlar? Direktiv gələrsə başqa rəcatdan, başqa rəcat ali başkomandan, başqa rəcat ordu korpus komandirlərinə deyər ki, bugündən atəşkəs rejiminə tam elan ol. Demek ki, bu baş vermir ki, Ermənistan bu komandanı vermir ki, bunlar baş verir. Ona göre de biraz da bu yolda hərbi yolla bizlə danışmaq retorikasını seçdikleri için her defa bu hadiselerden sonra 5-12'lerine hazır olmalılar. Azerbaycan Silahlı Qüvvələrimizin təyinatı bundan ibarətdir. Yəni, cəmiyyətimiz ermənilər ateşkəsi pozdular, eskalasiya yaratdılar. Təbii ki, o kadar narahat olmamalarını aslında arxasında silahlı qüvvələrimizin gücünü bilməliyik. Silahlı qüvvələrimiz 44 günlük müharibədən sonraki mərhələdə müharibədən öndəki silahlı qüvvələr deyil. Onu ermənilər də bilməlidir, cəmiyyətimiz də bilməlidir. Torpaqlarımız uğrunda, sərhədlərimiz uğrunda döyüşürük. Yəni bu coğrafiyada mən hər zaman deyirəm, nə qədər biz mövcud olacaqsa bu torpaqları bizə şəhidlik verməklə yaşatacaq, məcburiyyətində qalacaq. Çünki bizi bu coğrafiyada rahat yaşatmağa imkan verməyəcəklər. Əslində elə nisbi sakitliyin əldə olunması, ateşkəsin elan olunması, yəni yenidən əminamanlığın bərpa olunması bir daha onu deməyə əsas verir ki, silahlı qüvvələrimiz həm taktiki, fiziki, texniki cəhətdən hazırlıqlı və hər hansı bir düşmən ateşinə cavab verəsi bir tədbirdədir. Və dəmir yumruğumuzda öz yerində. Həmişə, hər zaman. Təşəkkür edirik. Elxan müəllim, çox sağ olun. Minnətdarıq fikirləriniz üçün.